Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Müğənni Əli Mirəliyev Zavla Günaydın proqramına həyat yoldaşı və qızı Samirə ilə birlikdə qatılıb. Mətbuat az axşam aza istinadən xəbər verir ki, ifaçı xanımın xərçəngdən əziyyət çəkdiyini deyib. Mirəliyevin xanımı isə uzun müddətdir müalicə aldığını söyləyib. Xəsətlənmişdim, həkim məni dünyaya qaytardı. Saçlarım indi yerinə gəlir. Bir onu deyirdim ki, Allah məni övladlarıma bağışlasın. 1-3 ay davam etdi. Təkcə qızım bilirdi dərdimi, stres keçirdi. Mənimlə bərabər qızım çəkdi dərdi. Adi su içə bilmirdim. 3 aydır hər şeydən qurtarmışam. Kimya, radioterapiyam bitdi. Ölmədim, öhdəsindən gəldim. Qeyd edək ki, Mirəliyevin həyat yoldaşı, mərhum xalq artisti İlhamə Quliyevanın dayısı qızıdır.